15 iyun Qurtuluşun Zəfər günü Azərbaycan xalqının taliyində böyük əhəmiyyət daşıyan elə günlər vardır ki, həmin günlərdə onun gələcək həyatına müəyyən edən böyük başlanğıcların əsası qoyulub. Müxtəlif tarix hadisələrlə əlamətdar olan belə günlərdən ən önəmlisi 1993-cü ilin 15 iyun günüdür. Tariximizə milli qurtuluş kimi daxil olmuş bugün onu qiymətləndirənlər, dərindən dərk edənlər üçün çox əzizdir. Milli qurtuluş günü sadəcə təqvim bayramı deyil, böyük ictimai, siyasi və tarixi əhəmiyyətə malik bir gündür. Vətənini, xalqını sevən, həmin çətin, ağırlı günlərin dəhşətlərini yaşayan, hadisələri gözləriyle görən insanlar üçün 15 iyun əsl qurtuluş tarixi, Azərbaycan xalqının ölümcül mübarizəsinin tarixidir. Bu tarixi yaradan isə Azərbaycanın inkişafında, müstəqilliyində, gələcəyində müstəsna rol oynayan, daim xalqına arxalanan və xalqına arxa dayaq olan bir insan Heydər Əlirzaoğlu Əliyevdir. Ulu Öndər Heydər Əliyevin ikinci dəfə Bakıya qayıdaraq Azərbaycan parlamentinin sədri seçildiyi gün 15 iyun tariximizdə Milli Qurtuluş günü. Milli Qurtuluş günü kimi daxil oldu. Bu təqvim Azərbaycan tarixinə qızıl hərflər yazılıb və mənim üçün bundan əziz bayram yoxdur. Çünki 15 iyun olmasaydı, nə Azərbaycan, nə də müstəqil dövlət olmayacaqdı. Ulu Öndər Heydər Əliyevin ikinci dəfə hakimiyyətə qayıdışı Azərbaycan dövlətinə müstəqilliyini, xalqımızın qürurunu, tarixini, bu gününü özünə qaytardı. Ulu Öndər Heydər Əliyev hakimiyyətə qayıtdıqdan sonra qısa müddət ərzində ölkədə sabitliyi bərpa etdi, separatçı qüvvələri zərərsizləşdirdi. 1994-95-ci illərdə dövlət çevrilişi cəhdlərinin qarşısını qətiyyətlə aldı. Məhz bu mərhələdən sonra xalqımız sakit həyat tərzi sürməyə başladı. Əlbəttə ki, bunun kökündə ümumili lider